Elimxan Budaklı 1975-ci ilin sentyabrın 4-də Gürcüstan Respublikasının Ağbulaq rayonunun Kösalar kəndində Budaklı qulu kişinin ailəsində son beşik və sadəcə 8-ci oğul evladı olaraq dünyaya göz açdı. Elə uşaqlıq çağlarından Elimxan saza və gitaraya çox böyük maraq göstərdi. Bu marağı isə onda böyük qardaşı Şirxan yaratmışdı. Şirxan artıq profesyonel şəkildə saz və gitara ifa etməyi bilirdi və bu bacardığı bu sənəti isə o özündən kiçik və son beşik qardaşları olan Elimxana öyrətdi. Elimxanın saza olan istedadını mən 1994-cü ildə ilk dəfə Kösalar kəndi haqqında sənətli film çəkərkən şahid oldum. Və mənə qismət oldu Elimxanın yeni yetilə çağlarında yanıq kələmi ifa edərkən bir lentə ala bildim. ...1988-ci ildə profesyonel səhnəyə çıxmaq üçün Elimxan ustad axtarışına çıxdı və beləliklə bu yollar onu Tiflis şəhərinin Sovanlı kəndinə gətirib çıxardı. 88-ci ildə artıq Borçalıda və Rusiyada, eləcə də Azərbaycanda məşhur olan Sadıq Sadıqov Elimxanı tələbə kimi qəbul etdi və Sadıq müəllimdən Elimxan gitara və saz dərslərini almağa başladı və yaxın bir zamanda bu dərsləri aldı və bundan sonra Elimxan artıq el şənliklərində, toylarda, ağırlarda çıxış etməyə başladı. Elimxan təkcə gitara və sazla kifayətlənməyib, eyni zamanda sintezator, skripka və daha çox musiqi alətlərinə ifa etməyə yələndi. Eyni zamanda məlahətli səsləri ilə çox gözəl mahnılar oxumaya başladı. İş o yerə gətirdi ki, toylara tək idarə etmək gücünə malik oldu. Sovetlər Birliyi dağıldıqdan sonra bir çoxları kimi Elimxanın qardaşları da Kösalar kəndindən qərib ölkələrə üz tutdular. Onların seçdiyi yer Ukraynanın Poltava şəhəri oldu. Elimxan da qardaşlarının yanına gələrək bu şəhərdə yaşamaya və eləcə də bacardığı bu sənətlə toy şənliyində, eləcə də mağaralarda, nişanlarda iştirak etməyə başladı. Elimxan 1996-cı ildə Elvina xanımla evlənir. Bu evlilikdən 3 evladı dünyaya gəlir. Bunlardan ikisi oğlan, biri isə qız olur. Oğlunun adı Maksum və Asif. Qızının adı isə Nuraydır. Avqustun 23-ü 2020-ci ildə dünyanı yürüyən koronavirus xəstəliyinə Elimxan da tutuldu. Və bu xəstəlikdən canını qurtara bilmədi və bir dəfəlik həyata gözünü yumdu. Qəbri Ukraynanın Poltava şəhərində müsəlmanlar qəbristanlığında yerləşir. Allah sənə rəhmət eləsin, əziz qardaşım. Qəbrin nurla dolsun. Allah həyatda qalanlarına səbir versin inşallah. Sağ yürekten sever, bunun neyi gizlidir?
istesem canım fena. Bir sizin ömrüm fena. Hükümene üzülmek.